Ermənistanın keçmiş prezidentləri Robert Köçəryan və Serj Sarkisyan xalqı baş nazir Nikol Paşinyanın istifasını tələb edən hərbçiləri dəstəkləməyə çağırıb. Bununla bağlı sabiq prezidentlər müvafiq bəyanatla çıxış ediblər. Qətiyyətli addımların zamanı gəlib deyə onlar vurğuluyublar. Bununla belə, ölkənin birinci prezidenti Levon Ter Petrosyan neytral mövqeydən çıxış edərək hakimiyyətlə müxalifəti vətəndaş müharibəsindən qaçınmağa çağırıb. Onun sözlərinə görə, vətəndaş müharibəsi nəinki Türkiyə və Azərbaycanın arzusunun Çin olmasına yol açacaq, həmçinin erməni xalqının sonunun başlanğıcı olacaq. Erməni kilsəsi isə öz növbəsində son olayları narahatlıqla izlədiyini açıqlayıb. Eçmiyədzin vəziyyətin mümkün gərginləşməsinin yol verilməz və zərər verici olduğunu hesab edir. Kilsə, prezident, baş nazir, hökumət üzvləri və siyasi qüvvələrin liderlərini vəziyyətin həll yollarını danışıqlar masası arxasında axtarmağa çağırıb.